bizim başımıza gələn 44 müharibə ərzində Gəncəyə atılan raketlərdən nəticəsində biri də bizim evin qarşısına düşmüşdü. Evimiz həmin müddət dağıldı. Kanalımıza müraciət edən Gəncə şəhər sakini Telman Rəhimov deyir ki, müharibə zamanı düşmən tərəfindən Gəncəyə atılan mərmilər onların da evini dağıtmışdır. İndi isə dövlət tərəfindən onlara yeni ev tikilir. Lakin evin tikilməsi 2-3 ay çəkəcəyini, zərər çəkmişlər isə hal-hazırda həyətdə yararsız bir şəraitdə qaldıqlarını bildirir. Dəfələrlə Gəncə şəhər icra hakimiyyətinə müraciət etsə də, icra hakimiyyəti bu işə Maliyyə Nazirliyinin pul ayırmalı olduğunu və onlara müraciət etmələri olduğunu bildirib. Maliyyə Nazirliyinə müraciət etdikdə isə icra hakimiyyəti baxmalı olduğu cavabını alıb. Şikayətçi aidiyyatı qurumlara müraciət edərək onların evinin tikiləcəyi müddət ərzində müvəqqəti olaraq yaşayış evi ilə təmin etmələrini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin özündən eşidək. Salam. Bax, mən bu videonu uzun müddət paylaşmaq istəyirdim, amma nəsə paylaşmırdım. Dedim, axırda bir çəkiliş edim, paylaşım. Bax, görürsün, maşallah olsun. Allah hamının evində xeyir iş eləsin. Allah xeyrindən yetirsin. Bax, gördüyünüz bu ev 5 otaqlı evdir. Bunu bizim ailəyə tikirlər. Gəncə sakini Rəhimov Telman Tahiroğlu, Cavad Xan qəsəbəsi, Məmməd Tağı Cəfərov küçəsi. Demək, sağ olsun prezidentimiz, sağ olsun əməyə keçənlər. Bu ev 5 otaqlı evdir. Sağ olsun Şəhər Salma Arxitektura şöbəsi onların tərəfindən verilmiş layihədir. İnşaat servis şirkəti tikirsə onlara da təşəkkürümüzü bildiririk. Bu ev bizə tikilir. Demək, ev nəyə görə bizə tikilir? Dövlətimiz tərəfindən, sağ olsun, yenə deyirəm. Ötən il oktyabr ayında hamı bilir ki, bizim başımıza gələn 44 müharibə ərzində Gəncəyə atılan raketlərdən nəticəsində biri də bizim evin qarşısına düşmüşdü. Evimiz həmin müddət dağıldı. Düzdür, 2 mərtəbəli evimiz var idi burada, 230 kvadratlıq 2 mərtəbəli ev idi. İndi onun əvəzinə bizə sağ olsunlar yenisini tikirlər. Ümid edirik ki, ondan da gözəl, ondan da yaxşı ev tikib verəcəklər. Demək, paylaşmaqda məqsədim nə idi? Yəni, oktyabr ayından bu günə kimi, yəni biz Gəncə şəhər icra hakimiyyətinə dəfələrlə müraciətlər etmişdik ki, yəni bizim evimiz dağılıb, bizi xahiş edirik, müvəqqəti yaşayış evinə təmin edin. Fövqəladə Hallar Nazirliyi komissiya qrupu, Fövqəladə Hallar Nazirliyinin tərəfindən yaradılmış komissiya gəldi və baxış keçirdi və evin tamamilə qəzalı olmaq barəsində bizi bildirdilər, akt qəbul elədilər, dedilər, bu evdə yaşamaq olmaz, hər an uçma, dağılma təhlükəsi var. Yəni, o gündən bu günə kimi inşaat servis şirkəti gələnə kimi biz həmin evdə bir tərit yaşamışıq. Və hər dəfə də Gəncə şəhər icra hakimiyyətinə müraciət etmişik ki, bizi müvəqqəti yaşayış evi ilə təmin edin. Bizə bildirdilər ki, yataqxanada yeri yoxdur və biz sizi kirəklə təmin edə bilmirik, Gəncə şəhər icra hakimiyyətinin balansında pulu yoxdur. Ya da ki, dedilər ki, Maliyyə Nazirliyi sizə pul ayrılmayıb. Yəni, sizin adınız, axırda da dedilər ki, sizin adınız, soyadınız siyahıda yoxdur. Mən də bunlara bildirdim ki, necə olur ki, Nazirlər Kabinetinin qərarı var ki, bizə yeni ev tikilməlidir və ev gördüyünüz kimi də tikilir, amma adınız siyahıda yoxdur. Yaxşı, müvəqqəti yaşayış evinə təmin edə bilmirsiniz, onda möhtərəm prezidentin bizə ayrılmış bir dəfəli maddi yardımı bizə verin. Heç olmasa həmin maddi yardımın köməklə biz bəzi zəruri olan əşyalarımızı bir də kirəyə çıxarıq həmin puluna. Dedilər, o da yoxdur, onu da vermirik. O gündən bu günə kimi bu vəziyyətdə yaşayırıq. İndi də sizə harada yaşadığım yeri göstərəcəm. Baxın. Bax, bu gördüyünüz navesi də özüm düzətmişəm. Baxın, bax burada. 5 nəfər ailə üzvüyük. 2 uşaq, 3 böyük. Yaşlı anam. Anam təbii ki, burada yaşamır. Anam sağ olsun, qohumlarımızın evində yerləşdirmişik. Yəni, vəziyyət bundan ibarətdir. Müraciət edirik icra hakimiyyətinə. İcra hakimiyyəti yönləndirir Maliyyə Nazirliyinə. Maliyyə Nazirliyi yönləndirir icra hakimiyyətinə. Bəzən yenədən icra hakimiyyəti yenə yönləndirir Maliyyə Nazirliyinə. Yəni, bir-birinin üstünə atılır. Yəni, mən də xahiş edirəm aidiyyatı orqanlardan, jurnalistlərimizdən,
bunu, bu videonu ictimailəşdirsinlər, paylaşsınlar. Bəlkə ondan sonra bizim bu Gəncə şəhər icra hakimiyyəti nəsə bir tədbir görə. Evimizdəki söz veriblər ki, qısa müddətdə tikib təhvil verəcəklər. Yəqin ki, qısa müddətdə bir ən azı bir 3 ay çəkər də. Ən azı 2 ay 3 ay çəkməlidir. Yəni budur. Oktyabr ayından indiyənə kimi biz çöllərdəyik. Şükür indi inşaat servis başlayıb, indi qısa müddətdə tikərlər. Amma bizim bəzi məmurlarımız vətəndaşlarına qarşı belə səhlənkarlıqlara yol verirlər. Onların ucbatından biz sakinlər əziyyət çəkirik. Çox sağ olun.